Bu il ərzində 60 minə yaxın vətəndaşa 50 təyinat olub. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev jurnalistlərə açıqlamasında bildirib. Nazir onu da qeyd edib ki, vətən müharibəsi qazilərinin də sosial rifahının təmin olunması məqsədi ilə il ərzində bu kateqoriyadan olan şəxslərə 2800 ev verilib. Böyük zəfərimizlə yekunlaşan vətən müharibəsində öz sağlamlığını itirən qəhrəmanlarımıza həm dövlət qayğısı genişləndirilir, onların sosial müavinətləri, təqaüdləri cari il ərzində ciddi şəkildə ölkə başçısının fərmanı artırılıbdır. Avtomobillər təqdim olunubdur, reabilitasiya vasitələri, elektron protezlər təqdim olunubdur və bu prosesə davamlı olaraq aparılacaqdır. Bugünə dək 2500-dən artıq əlilliyi olan şəxs müəyyən edilibdir. Digərlərində əlbəttə ki, müalicələri davam etdikcə bu proses yekunlaşdırılacaqdır.